İran'dan Azerbaycan'a gelen Ağdaş sakini karantina alınıp. Oxu AS haber verir ki, Ağdaş rayonu Abad kent sakini 39 yaşlı Sahil Nuraliyev Ağdaş rayon mərkəzi xəstəxanasının təcili tibbi yardım şöbəsinə çağırış edib. Sahil Nuraliyevin ünvanına gedən həkim briqadası ona lazımi tibbi yardım göstərdikdən sonra məlum olub ki, o bir neçə gün əvvəl İran İslam Respublikasından qayıdıb. Dərhal Sahil Nuraliyev Ağdaş rayon mərkəzi xəstəxanasına gətirilərək yolxucu şöbəyə yerləşdirilib. Xəstəxananın baş həkimi İntiqam İbrahimovun sözlərinə görə həmin şəxsdə müayinələr aparılıb və heç bir virus aşkar olunmayıb. O, karantinin müddəti bitəndən sonra evə buraxılacaq.